Salam əziz izləyicilər. İstərdim ki sizinlə növbəti uğurumu bölüşüm. Şahnaz xanım uzun illərdir şəkərli diabetlə əziyyət çəkir və bizə iki gözündə görməsinin kəskin zəifləməsindən müraciət elədi. Təəssüflər olsun ki sol gözünə kömək etmək mümkün olmadı. Ona görə ki artıq gec idi. Sağ gözündə Şahnaz xanımda həm mirvarisi, həm göz dib əməliyyatı icra olundu və bugünkü üçün Şahnaz xanımın sağ gözündə 100% görməsi var. İstərdim ki, Şahnaz xanım öz hisslərlə sizə bölüşsün. Mənim adım Şahnaz. Özüm diabet xəstəsi olmuşam. Ona görə gözlərim çox zəif idi. Gözümün qabağında elə bir hörümçək torları gəzirdi. Görmürdüm. Çox gec müraciət elədim Ruslan doktora. Bir gözümü görmədi, görə bilmədim. O birisi gözümü bərpa elədi. İndi yaxşı görürəm, 100% özümü idarə edə bilirəm, şükür Allaha, təşəkkür edirəm Ruslan doktora. Xahiş edirəm, hamı öz gözünü qorumaq üçün vaxtında Ruslan doktora müraciət etsin.